1986-cı ildə Gəncə şəhərində anadan olmuşam. 23 saylı orta məktəbi bitirmişəm Gəncədə. 95-ci ildə idmana həvəsim artıbdı. Qardaşım özü idmançı olduğuna görə mən də onun həmişə böyründə gedirdim, idman eləyirdim. Yavaş-yavaş orada idman eləyə həvəs daha da artdı. Məşq elədik, biraz daha da məsuliyyətlə yanaşdıq. Dinamo cəmiyyətinin üzvüyüm, orada məşq edirdim. İlk yarışım şəhər birinciliyi olubdu Gəncədə. Təməl oradan başlayır. Çünki şəhər birinciliyini udmalısan, sonra gəlməlisən Respublikaya. Şəhər çempionu oldum, sonra Respublikaya gətirdilər məni. Respublikada birinci səfər, üçüncü yeri layiq görüldüm. Fikirləşdim ki, bir az da daha məşq eləsəm, yəni Azərbaycan çempionu ola bilərim. Bir az da məşq elədim, gəldim Azərbaycan çempionu oldum. 2005-ci ildə Malajorjdan dünya çempionatına getdim. Finala çıxış görüşündə Qazaq idmançısından güləşdim. Alınmadı, daha biraz təcrübə az idi, alınmadı. Uzun 5-ci yeri layiq görüldüm. Ondan sonra biraz daha məşqlər elədi, yəni bəzi yarışlara getdi, turnirlərə getdi, ora-bura, nəsə alınmırdı. Çox cəhd edirdim, alınmırdı. Ondan sonra 2012-ci ildə Muzrovsuz dünya çempionatına getdim. Gəldim, orada da 5-ci yerə layiq görüldüm. Dedim, haradasa, yəni bir az qalıbdı da, bir az cəhd eləsəm, yəni alınar. Ora kimi gələrim, orada həmişə alınmır. Həmçinin 2013-cü ildə də elə bir görüş oldu. Dedim, yox, belə bir az az qalıb, yəni bir az dözmək lazımdır, işləmək lazımdır üzərimizdə. 2014-cü ilə hazırlaşdıq. Avropa çempionatına getmişdik Rumuniya. Orada birinci yerə layiq görüldüm. Sonra İngiltərədə komanda yarışıydı. Komanda yarışında getdik. Mən öz rəqibimə qalib gəldim. Komandamız orada 5-ci yerə layiq görüldü. Yəni, bəzi səbəblərə görə. Noyabrda dünya çempionatı oldu Yaponiyada, Narita şəhərində. Orada ciddi hazırlaşmışdıq, təlimlər keçmişdik və məsuliyyətlə yanaşdıq ki, yəni qarşıdan da Avropa oyunları gəlir. Ümumiyyətlə, hər bir adam tanınanda bir az da olsun fərqli olur. Fərqi yoxdur hər hansın bir idmanda mı, nəsə və s. Bir az da tanınanda, yəni tez gözə çarpır adam onda bir az. Yəni, hamı bilir ki, bu filan kəsdir. Hamı bir az diqqətlə baxır ona. Yəni, mən özümdə həmişə kimi belə hiss edirəm ki, məşqim edirəm, həmişə nətər olmuşum, elə. Azər var, Avropa çempionudur, o da Gəncədəndir, Bakıda yaşayır. Yəni, burada Cüdo Klub 2012 var. Həmən klubda mən məşq edirəm, həmən klubun adından güləşirəm. Orada Cəfərov Azər də gəlir həmən zala, orada işləyirik. Yəni, çox kömək edəyib onun. Bir yerdə işləyirik, məşqlərdə, fəndlərin üzərində. Mən minnətdarlıq bildirirəm ki, həmsinin müəllimlərə,
Ceyhun müəllimə çox minnətdarım bildirirəm ki, bizim elə müəllimimiz var, Sambo Federasiyasının prezidenti var elə. Çox dəstək verir bizə. Yaqub müəllim kimi bizim baş məşqçimiz var. İdmançıların hamısı başa düşür, bilir nə tərə məşq vermək lazımdır. Sambo güreşi milli komandamız Avropa oyunlarına əlaqədar olaraq mövsümlə məşqlərini davam etdirir. Avropa oyunlarını real nazirdən idmançılarının biri də 74 kg çəki dərəcəsində mübarizə aparan Amil Qasımovdur. Amil Qasımov 2014-cü ildə həm Avropa, həm dünya çempionu olmuşdur. Ölkəmizin bayrağını qaldırmış, himnini səsləndirmişdir. Dünya reytingində lider idmançılardan biridir. Millimiz də bu idmançıdan böyük ümidlər gözləyir. Qızıl medalə layiq olan idmançılardan biri məhz Amil Qasımovdur. Amil Qasımovun xarakterinə gəldikdə Amil Qasımov nizam insanlı, inətkar, qarşıya qoyulan məqsədə nail olmaq üçün bütün çətinlikləri sinə gələ bilən bir idmançıdır. Bu idmançı mütləq olaraq nizam insanına görə komandada seçilən idmançılardan biridir. Yəni idmançılar arasında, məşqlər arasında idman kollektivinin hörmətini qazanmış bir idmançıdır. Məhz sadaladığım keyfiyyətlər nəticəsində Amil Qasımovdan biz gələcəkdə də istər Avropa oyunlarının qızıl medal sahibi kimi, yenə gələcəkdə dünya Avropa çempionu olmaq kimi bu xarakter xüsusiyyətinə Komandaya gələnlər burada hamısı Azərbaycanın birinci nömrələri olur, birinci, ikinci, üçüncü nömrələri olur. Burada yığma komandaya zəif adamlar düşmür. Yəni, ən güclülər düşür də. Bunlarla işlədikcə, paralarla, rəqiblərlə işlədikcə, adam daha da biraz irəli gedir. Yaxşı, məsələn, məşqdə olursan, çəkinində ola bilər ki, 2 nəfər, 3 nəfər, 5 nəfər. Burada sənin çəkində var 10 nəfər, 15 nəfər. Yəni, bunların hələsi bir cür güləşir. Hələsindən biraz güləşsən, biraz təcrübə biraz da artır. Əgər kim varsa da, hamısı səndən, yəni səndən güləşirsə də, hamısı səndən rəqibdir. Əgər onların içində birinci seçilmək istəyirsənsə də, birinciyə layiq görülmək istəyirsənsə, gələk hamısını rəqib görəsən. Hamısı hazırlaşır, hamısı məşq edir. Kim güclüdürsə, o da gəlir, birinci olur. Hamı da bir-birinə rəqib kimi baxır. Amma məşqdə. Məşqdən çıxanan sonra, məşq vaxtı yox, belə yoldaşlıq görüşü olur məşqdə. Elə bir zamanda, yəni rəqib kimi baxır. Amma məşq qutardı, atrabot qadı, ya çölə çıxdı, məsələn, qardaş kimi olur hamı bir-birinə. İnsan bir aya da dəyişə bilər, bir neçə aya da dəyişə bilər, bir ilə də dəyişə bilər. Bu, hər il bir cür adam gəlir, çıxır qarşımızda. Yəni, görürsən ki, hərə bir cür, keçən səfər rahat güləşmişdir, bu bir səfər görürsən, biraz bir başqa cür hazırlaşıb gəlibdir. Hər dəfə bir cür uşaqlarla rastlaşırsan. Güləşmişəm, amma erməni əsiri olubdur. Ona təmiz xanlığın qalib gəlmişəm. Rumuniyanın Buxarest şəhərində keçirilibdir Avropa çempionatı. Orada üçüncü görüşdə həmən Ukraynadan çıxmışdım. Həmən bilirdim ki, bütün yarışlara
bildiğiniz kimi Avropaya, dünya, bura heç bir zəif idmançı gəlmir. Hər ölkənin ən güclü idmançısı gəlir. Onları da hamısı bizdən, bizim üçün rəqibdir. Biz də hazırlaşırıq, bir deyək onlar da hazırlaşırlar. Heç bir idmançı ilə yəni zəif bilmək olmaz. Hamısı güclüdür onların. Yəni özünü onlardan üstün tutmaqdan ötəri, gərək sən də özünü güclü hiss edəsən. Rusiya komandası güclü olurlar. Yəni sambonu da onlar yaradıblar. Rusiyadır, Gürcüstandır, Belarusiyadır. Yəni bunlarda rəqiblərimiz var. Ukraynadır. Onlara baxmayaraq biz hazırlaşırıq. Yəni onlar təlim məşqləri düzgün keçməliyik. Müəllimlərin köməyi ilə inşallah. İnşallah yaxşı olar. Görürsən, nəsə götürürsən, ucuzsa da mübarizə aparmalıdır, fikirləşməlidir ki, yox, mən nə vaxt tutmalıyam.